Sahil baba evdən şikayətçi yəni. Ona görə ki, bizim pensiyalarımızın kəsilməyi o sərəncam verir. Niyə qoyursun bunu o qədər illər? Acından qırılsın. Öz haqqımızı tələb edirik biz. Kanalımıza müraciət edən Salyan rayon sakini Minəxan Məriyeva deyir ki, o ikinci qrup əlilir. Bir müddət öncə isə onun pensiyası kəsilib. Şikayətçi xəstə olduğu halda həkim komissiyasından keçdiyini və Nazirliyə forma 88 alaraq göndərib, lakin sənədlərin geri qaytarıldığını deyir. Minəxan Məliyeva qeyd edir ki, onun pensiyası Sahil Babayevin əmri ilə kəsilib və bu səbəbdən də Sahil Babayevdən şikayətçi olduğunu deyir və onun pensiyasının bərpa edilməsini ölkə başçısı İlham Əliyevdən və vitse prezident Mehriban Əliyevadan xahiş edir. 62 yaşım var, ailə qurmamışam, ikinci qrup əlilər. Bizim pensiyalarımızın kəsilməyində Əmək və Əhali Sosial Müdafiə Naziri Sahil Babayevdən şikayətçiyəm. Ona görə ki, bizim pensiyalarımızın kəsilməyi o sərəncam verir. Yataq xəstəsiyəm. Gözümdə, qısımda, başımda, bütün şəkər xəstəsi, mən dərmanla, iynə ilə qalan adamım, yataq xəstəsiyəm. 200 dəfədir ki, sizə müraciət edirəm. Ki, gəlib evdə mənə çəkiliş aparasınız, xəstəliyimlə əlaqədar. Mən buradan səslənirəm prezidentimiz İlham Əliyevə, Mehriban xanıma. Niyə qoyursunuz bunu o qədər millət? Acından qırılsın. Sizdən çox xahiş edirəm, yuxarıda oturan qurumlar, yaxşı adamlar. Bizim pensiyalarımızın verilməsində bizə köməklik edəsiniz. Biz Səhiyyə Nazirliyinə formasiya 8 göndərib dala qayıdır. Bəlkə 10 gündən çoxdur ki, Səliyyə rayonunun mərkəzi xəstəxanasında komissiyadan keçmişik. 10 gündən 15 gündür ki, Səliyyə rayonunun mərkəzi xəstəxanasında onlar sistem işləmir, qoymurlar işləməyə. Deyirlər ki, nazirlikdən qoymurlar, götürmürlər. Niyə görə? Niyə bu milləti dururlar? Biz, mən şəxsən sizdən kömək istəyirəm, pensiyanın verilməsində danışa bilmirəm. Yaddaşım itib. Bir yerə gedəndə mənə gələ bir adam apara gətirə. Mən sizdən çox xahiş edirəm. Gəlin mənim evimdə çəkiliş aparasınız. Mənim vəziyyətimlə əlaqədar. Sizdən çox xahiş edirəm. Yenə deyirəm, yuxarıda oturan qurumlar, yaxşı adamlar, köməkli edin. Pensiyalarınızın verilməsində öz haqqımızı tələb edirik biz. Biz dilənçi olmayaq, əl açmayaq heç bir kəsə, azdan çoxdan. Allah bərəkət versən, hökumətimizin verdiyi bizə bu qayıqdan istifadə eləyək. Çox sağ olun, sizə minnətdaram. Allah köməyiniz olsun. Sizin kanala minnətdaram.